elimizin ən gözəl, ən böyük adətindən, toy ənənələrimizdən danışırıq əziz dostlar. Hər bir evə, hər bir ailəyə toy diləyərək, toy arzu edərək qonağımızı sizə təqdim edirik. Hörmətli professorumuz, kulturoloq Minə xanım əsədli studiyamızdadır. Minə xanım, xoş gəldiniz. Sabahınız xeyir. Qız evindən, siz oğlan evindən? Hər ikisindən. Ay, sağ olun. Hər iki qutuya pul atasınız. Hər iki qutuya pul atacağım. Hər ikisinə xoşbəxtlik diləyəcəm. Biz danışdıq ki, müasir dövrdə toy ənənələrimiz get-gedə dəyişir. Bəli. Bu hansı yöndədir? Sizi qane eləyirmi bir kulturoloq olaraq? Hansı ənənələr var ki, onlar çıxarmaq qəti olmaz bizim Turanə toy kimi? Turanə mövzuya çox belə kəskin bir giriş elədi. Yaxşı, əgər artıq sən sualı belə bir konkret yöndə qurdunsa, mən də bir balaca əlavə eləyim. Naxam, bugün təəssüflə bunu qeyd eləyəcəm. Bəziləri elə düşünür ki, bir çoxlarının beynində elə bir forma yaranıb ki, güya öz adət ənənələrinə əməl edənlər geridə qalmış insanlardır. Gündəmlə, müasir bir dövrlə ayaqlaşa bilməyən insanlardır. Amma başa düşmürlər ki, elə geridə qalmış onların özləridirlər. Yəni, bugün ümumilikdə toylarda siz də iştirak edirsiniz, siz də toylara gedirsiniz. Nə baş verir və baş verənlər nə dərəcədə sizi məmnun edir? Mən çıxışıma mənfi başlamaq istəmirəm, tənqidlə başlamaq istəmirəm. Baltanı birinci yaman vurdu. Yəni, bu adət ənənənin davam etməsi çox lazımdır. Yəni, yeni ailənin əsası qoyulur. Amma biz görək ki, bu başlanğıc dövrdə, yəni adətlərin o qədim dövrdən, bugünkü dövrdə o sosial fərq nə qədərdirsə, onun alternativi də bir o qədərdir. Yəni, indi 20-ci əsrin əvvəllərinə, biraz qədim dövr toy adətlərinə getsək, görərik ki, xanımlar işləmirdi, sosial mühit o qədər gərgin deyildi, həyat o qədər sürətli deyildi. Bu toy adət demirəm, ənənələri. Ənənələri çox idi, yəni sadəcə çox idi. Bunun yəni bir neçə dəfə elçi gedilirdi, sonra kiçik nişan olurdu, böyük paltar kəsdi, xına yaxdı, toy və s. və yalaxıra. Bunların müsbət cəhəti ondan ibarət idi ki, bunlar hamısı ailə çərçivəsində baş verirdi. Və ailənin ən yaxın insanları burada iştirak edirdi, sevinənlər iştirak edirdi. Ürəkdən sevinənlər. Bəli, ailədə, yəni o şənlik toy mərasimləri evlərdə baş verirdi. Yəni, həyətdə, evdə baş verməsi o deməkdir ki, bu ən yaxın insanların ora cəlb olunması baş verirdi. Biz evə hər kəsi buraxmarıq. Bir məhrəm dairədir bizim üçün. Ev müqəddəsdir, həyət, ailə müqəddəsdir o mənada. Amma bugünkü dövrdə o saydıqlarımın hamısının olduğu kimi bura keçirilməsi doğru deyil. Ən azından ona görə ki, biz sürətli yaşayırıq. Biz həyatımız gərgindir. Biz bir nəfərin bir dəfə toyuna gedə bilərik. Bunun nişanı, bunun xına yaxtısı, o tərəf, yəni bütün tərəflərə sadəcə vaxtımız çatmaz. Bəzən də bir ailə bir gündə bir neçə toya dəvət alır. Bir neçə toya, yəni ki, mən yenə onu əsas vurgulamaq istəyirəm ki, ailənin ən yaxın insanları o toyda iştirak etməlidir. Amma bugün kifayət qədər çox insan hansısa bir tanış, haradasa, bəzən elə insanlar var ki, tutaq ki, bu anda tanış oldu, təsadüfən görüşdü, tanış oldu, həmin dəqiqə dəvətnaməni verir ki, səni oğlumun toyuna dəvət edir. Bu yaxınlarda belə bir hadisə yaşamışdım, yəni sadəcə bir dəfə görüşdüyüm bir ailə, bir xanım var idi, bir həftə sonra toyuydu və gördüm ki, mənə dəvətnamə göndə, mən çox təəccübləndim, çünki heç bir yaxın münasibədim, fikirləşəm ki, bir insan, yox, getmədim, çünki Bakıda deyildim, yaxşı ki. Biz necədir? Laf elə tutaq ki, siz indi tanış olduğunuz bir insanın toyuna getdiniz. Axı, orada heç kimi tanımırsınız. Adam axı, nə rəqs eləyə biləcəksən? Toya yalnız bir tamaşaçı kimi getmirik, iştirakçı kimi getməliyik. Heç sözün düzü iştirakçı kimi gedəndə də bu toylarda o qədər səsküy olur. O qədər belə qarma qarışıqlıq olur. Tutaq ki, istədiyin adamlardan bir masada əyləşmirsən, heç onlara söz deyə bilmirsən.
Heç önəmli məqam, çox önəmli yəni, məqam. Yəni, fikrini bölə bilmirsən. Toy axı yalnız yeməkdən, içməkdən və rəqsdən ibarət deyil. Toy həm də uzaqdan, o yaxından gələnlərin eylində isə bir araya gəlməsi, o məhəbbət etməsi, bir xəbər alması, bir hal-əhval tutması deməkdir. Də insanların görüş yeridir, ən mübarək görüş nöqtəsidir. Mümkün olmur. Siz, məsələlərin bir tərəfi də var. Tutaq ki, məsələn, mən bugün bir yaxınım üçün, oğlum üçün toy etmək istəyirəm. İnşallah. Kimlərsə, bu toy edənlər hamısı bundan narazıdır, amma bu axınla gedir. Axınla gedir. Sənə gənc kütlə, bəzi şeylərə narazı olur, amma... İstər istəməz. Yəni, tutaq ki, hər hansı bir şadlığı, təbii ki, indiki bizim o kiçik evlərimizdə o toy etmək qeyri-mümkündür. Heç həyətdə o səviyyədə deyil. Şadlıq evləridir, restoranlardır, çox qanı edicidir, laf yaxşı. Mən istəyirəm ki, mən istədiyim təamlar olsun ortada, süfrədə. O mümkün olmur. Ona görə ki, Şadlıq evinin rəhbəri deyir ki, bizim yemək çeşnimiz budur. Ya bunu qəbul edəcəksiniz, ya da ki, burada toyunuzu etməyəcəksiniz. İstər-istəməz insan məcbur olur bu axına getsin. Sonra, məsəl üçün, indi musiqiçilərdir, biz ora xalq mahnılarını dinləməyə gedirik, qədim, laf müasir mahnılar da olsun. Amma heç olmasa peşəkar səviyyədə, peşəkərə yaxın səviyyədə. Yəni, hər hansı bir musiqi savadı olmayan insanlar bəzən orada musiqi çalırlar. Həmcə, ifa olunan musiqilərin də məncə təsir olur. Bəli, zövqə uyğun olmayan musiqilər çalınır və ondan kənar düşmək olmur. Çünki bu şadlıq evidir, bu onun musiqiçiləridir, bu onların qaydalarıdır. Ya sən ona tabi olacaqsan, ya da ki, ya toy etməyəcəksən. Və yaxud da istədiyin kimi olmur. Bunların qarşısını nəsə bir az geniş səviyyədə, mənə elə gəlir, bir az yüksək səviyyədə həll etmək olar. Amma musiqiçi seçimləri bildiyim qədəri ilə ortaq qərara gəlinərək dəyişilə bilir. Yəni, qiymət müzakirəsində ya istədiyin musiqiçinə gətirirsən, əgər oradakıları istəmirsənsə, və yaxud da menyu fərqləri də var. Bu da bir az maliyyəyə baxır. Bəzən elə şübhələyirlər ki, elə çıxır ki, insanlar borca xərcə girib toy eləyirlər. Maliyyə xərcinə səbəb olur. Ona görə deyirəm ki, daxilində o maliyyə xərcinin əziyyətini çəkən insanlar təbii ki, bunun əksidir. Amma bu axından insanlar gedir və onun qarşısını ala bilmir. Necəsə bunu həll etmək lazım. Siz çox istedadlı piyanoçu, Etibar Əsədlinin anasısınız. Ötən həftələrdə qonağımız olmuşdur. Məsələ, bu studiyada onunla da görüşə gəlmişdik. Necə tənzimləyəcək siz oğlunuzu toyunda? Hələ bir gözaltısı var, yoxsa yox? Hələ ki, elə o xəbərlə məni sevindirməyib. Gözləyirsiniz. İnşallah ki, bu səs sizin qapınızdan da gələr. Biz çox yaxın münasibət, dost münasibətdəyik Etibarla. Ki, olsa bilərsiniz. Qərarlaşmışıq ki, 30 yaşına qədər bu məsələni həll etməliyik. Neçə yaşı var? İndi 26 yaşı var. 4 il var. 30 yaşına qədər həll etməliyik. Mən çox sakit bir toy təsəvvür edirəm. Toyuna getdiklərinizin hamısını çağırmayacaqsınız? Təbii, məsələn, qızımın da toyu olur. Heç toyuna getdiyim insanların 50%-ni çağırmamışam. Çox yaxın insanlar olur. İncimədilər bəs sonra sizdən? Oldu, inciyən oldu. Adətən çağırılandı biraz incinli insanlar, yəni 5 toy gecəsə hamısına çağırırlar. Mənə əlkədən insanlardan incinlər oldu. Deyim sizə ki, bu vaxtaca mən getdiyim toy mərasimlərindən biri yadımda qalıb, o toyu arzulayaram. Necə? Nə ilə diqqətinizi çəkdi? Filosof Niyazi Mehdinin oğlunun toyu. Çox sakit. Çox sakit bir musiqi, profesional musiqiçilər əyləşmişdi. Toy boyu çox sakit musiqi çalınırdı. İnsanlar bir-birini dinləyirdilər, bir-birini eşidirdilər. Kim əgər rəqs etmək istəyirdisə, gedib hansısa mahnını xahiş eləyib rəqs eləyə bilirdi. Belə haiküy yox idi. Belə qarma-qarşıq yox idi. Təxminən bir 100 nəfərə qədər insan olardı orada.
Yəni biz o toyda özümüzü o qədər rahat, o qədər sərbəst hiss etdik ki, mən ürəyimdə arzuladım ki, kaş mən də bu cür toy eləməyə qadir olayım. Həqiqətən insan toydan qaydandan sonra fikirləşir ki, o səsküydən, ayaq yorğunluğu, qaça-qaşa toy yəsi nə qədər əziyyət çəkir. Fikirləşirəm ki, bir toydan qayıdım, amma o yorğunçuluqla yox, o pozitiv enerjiyle, istirahat edərək. Özəlliyi və gözəlliyi ondan ibarət idi ki, orada insan çox deyildi. Aha. Dost məclisi idi, bir-birini tanıyan insanlar idi, o professor Niyazi Mehdini sevən insanlar idi, özü çox xeyirxah insandı, özü heç dəvətnamə də bizə paylamamışdı, biz bir kafedrədə çalışırdıq. Dedi ki, filan vaxtı, filan saatda mənim oğlumun toydu. Kimin ürəyi istəyər yəni, gəlir? Belə başa düşdük ki, hamı məqsədli şəkildə pul yazdırmağa gəlməmişdi. Sevgi paylamağa gəlmişdi, məhəbbət paylamağa gəlmişdi. Kim istəyər gəlir, kim istəməz gəlməz. Onu biz sevə-sevə getdik.